qanunvericilik verilişi davam edir. Xatırladım ki, Ədliyyə Nazirliyi ilə əməkdaşlıqla yaradılan və yalnız ictimai televiziyanın efirində görə biləcəyiniz bu bölümdə biz sizə məhkəmə və digər orqanların qərarlarının icrası ilə məşğul olan icra məmurlarının işi barədə danışırıq. Valideynin övlad ilə ünsiyyət hüququ ilə bağlı olan icra sənədi çətin və mürəkkəb icralardan sayılır. İcranın predmeti az yaşlı olduğundan icra məmurlarından bu tip işlərə xüsusi yanaşma tələb olunur desəm, yəqin yanılmaram. Az yaşlının mənafeyi nəzərə alınaraq icra işi xüsusi həssaslıqla həyata keçirilir. Lakin boşanan valideynlər bir-birlərindən qisas almağa görə uşaqdan bəzən alət kimi istifadə edirlər, ünsiyyət hüququ zamanı az yaşlı yanında qaldığı valideyn tərəfindən öyrədilir və o da psixoloji təsir altından olduğundan digər valideynə qarşı aqressiv olur. Suraxanı rayon icra və probasiya şöbəsinin əməkdaşları ananın uşaqları ilə ünsiyyət hüququna dair məhkəmə qətnaməsini icra etmək istəyiblər. Lakin maneçiliklə üzləşiblər. Bu dəfə həmişəki kimi olmayan bir məsələ olub. Maneçiliyi cavabdeh deyil, uşaqlar törədiblər. Atalarının yanında böyüyən uşaqlar anaları ilə görüşməkdən imtina ediblər. İcra prosesinə ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsindən mütəxəssis də cəlb olunub. Gülüstan Musaqızı Tamiyeva keçmiş həyat yoldaşı Xıdır Nəbioğlu Xasməmmədova qarşı Abşeron rayon məhkəməsində iddia qaldırıb. Tamiyeva məhkəmədən boşanandan sonra ərinin yanında qalan uşaqları ilə görüş və ünsiyyət hüququnun tanınmasını tələb edib. İddianı araşdıran məhkəmə onu təmin edib. Qətnaməyə əsasən hər ayın son bazar günü saat 11-dən 14-ədək tələbkarın uşaqları ilə ünsiyyət hüququ tanınıb. Qətnamə qanunu qüvvəyə minəndən sonra icra tədbirlərinə başlanılıb. İcra sənədi şöbənin icraatına daxil olduqdan sonra müvafiq qaydada icraata başlanılmış, tərəflərə qərar və bildiriş göndərilmişdir. Daha sonra tərəflər icra şöbəsinə dəvət olunmuş, eyni zamanda borcluya hüquq və öhdəlikləri izah olunmuş və az yaşlılarla ananın ünsiyyətinin təmin edilməsi məqsədi ilə şöbəyə dəvət olunmuşlar. Bu tip icralarda olan kimi bu icra tədbiri zamanı da icra məmurları çətinliklə üzləşiblər. Bu dəfə isə çətinliyə cavabdeh deyil, az yaşlı uşaqlar yaradıblar. Az yaşlıların mənafeyini nəzərə alan icra məmurları işə xüsusi həssaslıqla yanaşıblar. Ünsiyyətin baş tutması üçün tərəflər icra və probasiya şöbəsinə dəvət olunublar, tələbkar cavabdeh və uşaqlar şöbəyə təyin olunan vaxt gəliblər. Lakin ana uşaqları ilə ünsiyyət qurmaq istəyən zaman uşaqların etirazı ilə qarşılaşıb. Uşaqlar aparılan söhbətlər nəticəsiz qaldığından icra tədbiri təxirə salınıb. Tərəflər arasında narazılıq olduğundan işin həlli və icra sənədinin icrasının təmin edilməsi məqsədi ilə Dövlət Ailə, Qadın və Uşaq Problemləri üzrə komitənin əməkdaşının çağırılması məqsədə müvafiq oldu. Və tərəfimizdən həmin komitəyə müraciət olundu və komitə tərəfindən bu məsələnin həlli ilə bağlı mütəxəssis dəvət olundu. Mütəxəssis tərəflərlə profilaktik və psixoloji söhbətlər aparıb. Uşaqlarla söhbətdən əvvəl mütəxəssis onların atalarının təsiri altında olub-olmamasını müəyyən etmək üçün Xıdır Xasməmmədova suallar ünvanlayıblar. Yəni, sən bir ata kimi övladına desən ki, get ananla görüş. Mən demişəm, uçun da demişəm, ünlə də demişəm. Mən razı deyəm, uçun da demişəm. O demədi, razı deyilir. Dedi, yaradan bilər. Başa düşmədi siz onun dediyini. O dedi ki, mən istəmirəm uşaqla anası görür. Yox, o elə demək. O dedi ki, mənə maneçilik törədə bilər. Amma istəmirəm demədi. Mən başa düşürəm ki, o demək. Baxın, qulaq az. İndi siz başa düşürəm, biz bunu başa düşmədik. Mən başa düşürəm. Olmadı. İcra sənədi üzrə borclu olan Xıdır Xasməmmədov öz növbəsində uşaqlarla ananın qarşısında heç bir maniyənin yaratmadığını və o uşaqların sərbəst olaraq anaya qarşı olan münasibətin düzəlməsi üçün əlindən gələni edəcəyini bildirmişdir və icra tədbiri zamanında ata demək olar ki, uşaqlara təkidlə bildirmişdir ki, ananızdır, ona qarşı münasibətinizi düzəldin. Bu sizin doğma ananızdır. İcra sənədi üzrə borclu Xıdır Xasməmmədov ikinci dəfə ailə qurduğundan onun hal-hazır ki, indiki həyat yoldaşı uşaqlara yaxşı münasibət bəslədiyindən uşaqlar öz analara kimi ikinci həyat yoldaşını, yəni Xıdır Xasməmmədovun atalarının ikinci həyat yoldaşını ana kimi qəbul edib, ona müsbət münasibət bəsləyirlər. Daha sonra mütəxəssis uşaqlarla söhbət etməyə başlayıb. Yəni hər bir şeyin tezi gecə var. Böyüyəndə müəyyən bir yaşdan sonra valideynin nə olduğunu anlayacaqsınız. Yəni ananızın vaxtilə elədiyi bir səhvə görə yəni bu şəkildə cəzalandırmaq hesab edilir doğru deyil. Amma
Yəni bu sizin ixtiyarınızda olan bir şeydir. Yəni kifayət qədər yaşınız var, hər şeyi dərk edirsiniz. Məncə yəni bir daha düşünün. Nə sözüm var, bax yanımızdadır, bax burada durub deyirəm. Hə, bax siz. Biz evdə qoyub çıxıb gedirdim, bizə köyənə salırdı. 5 saatdan sonra gəldim, biz kütüb ki, balıca uşaqlar, biz tükan tükan gəlirdi. Səhər tezə, sus, yalan deyil. Bizə sən yalan. Hə, yalan, yalan. Yavaş, yavaş. İstəmirsən, hansı cürlədir, bizdən əlçək, istəmirsən, görüşmürüz. Uşaqlar ananın ana ilə görüşməmələrinin və onunla ünsiyyətdə olmamaqlarının səbəbini əsas onunla bildirirlər ki, uzun illərdir uşaqları atıb xarici dövlətdə yaşamışdı və uşaqlar atanın, xalanın himayəsində qalmışdırlar. Birgə danışıqdan sonra uşaqlarla və valideynləri ilə ayrı-ayrılıqda söhbətlər aparılıb. Söhbətlərin sonunda mütəxəssis anı ilə ünsiyyətin uşaqlara mənfi təsir etdiyini və bu səbəbdən də icra sənədinin icrası üçün əlavə tədbirlərin görülməli olduğunu bildirib. Ən azından bu psixoloji mərkəzə uşaqları bir müddət göndərsəniz. Məsələt sizindir. Yəni, hesab edirəm ki, ilkin olaraq bunu bu dəqiqədə saxlamaq dayandı. Sonda mütəxəssisin rəyini nəzərə alan icra məmuru icra prosesini psixoloqla görüşün keçirilməsi üçün təxirə salıb. Komitənin nümayəndəsi tərəfindən təklif irəli sürüldü ki, uşaqların psixoloji vəziyyətinin yaxşılaşması və uşaqlarda analarına qarşı münasibətin yaxşılaşdırılması üçün istənilən psixoloji mərkəzdə uşaqların reabilitasiyasının həyata keçirilməsi üçün şərait yaradılmalıdır. Gülistan Tamayeva həmin təkliflə razılaşaraq reabilitasiya mərkəzlərinə müraciət edəcəyini, yəni onlara müraciət edərək uşaqların psixoloji durumunun yaxşılaşdırılması üçün əlindən gələni edəcəyini bildirdi. Əgər psixoloq da ünsiyyətlə bağlı mənfi rəy verərsə, onda icra tədbiri hansı qaydada həyata keçiriləcək? Uşaqla ünsiyyət tələbinə dair məhkəmə qərarının icrası ilə bağlı ailə və icra qanunvericiliklərində nəzərdə tutulmuş bütün tədbirlər həyata keçirildikdən, habelə icraat zamanı psixoloq tərəfindən və valideynin uşaqla ünsiyyətinin onun mənafeyinə zərər vurduğu barədə rəy olduqdan sonra bu zaman icra məmuru İcra sənədinin icrasının mümkünsüzlüyü barədə icra haqqında qanunun 70.4-cü maddəsinə əsasən qərar qəbul edir və həmin sənədi məhkəməyə qaytarır. İcra məmurunun qanunun tələblərini yerinə yetirməyən borclu məsuliyyətə cəlb olunub. Qeyd edim ki, məhkəmə və digər orqanların qərarlarının icrası ilə əlaqədar icra məmurunun tələbləri bütün orqanlar, hüquqi şəxslər, onların vəzifəli şəxsləri və fiziki şəxslər üçün məcburidir. İcra məmurlarının tələblərini yerinə yetirməyən, onlara həvalə edilmiş vəzifələrin icrasına mani olan şəxslər qanunda nəzərdə tutulmuş qaydada məsuliyyət daşıyırlar. Ağstafa rayon İcra və Probasiya şöbəsinin əməkdaşları aliment borcunu ödəməyən şəxsin məsuliyyətə cəlb olunması üçün tədbirlər görüblər. Birinci 50 manat, 60 manat, sonra 50 manat, sonra yenə bu ay ərzində, bu ay ərzində 50 manat, bir keçirmişəm 25 manat, bir keçirmişəm 25 manat da bugün gətirib sizə verir. Çeyfini gətirib. Ağstafa rayon sakini Vüqar İbrahimoğlu Qasımovun sadaladığı bu məbləğlər onun 5 il ərzində ödədiyi aliment məbləğləridir. Vüqar Qasımov bir az yaşlı uşağa görə keçmiş həyat yoldaşı Hüsalə İbrahim qızı Nəbiyevanın xeyrinə hər ay 50 manat aliment ödəməli olub. 5 il ərzində onun 2825 manat aliment borcu yaranıb. Tələbkar keçmiş ərinin alimenti ödəməməsi barədə İcra və Probasiya şöbəsinə müraciət edib. Bundan sonra borclu barəsində icra tədbirlərinə başlanılıb. Və dəfələrlə icra şöbəsinə dəvət edilməyinə baxmayaraq, Ağstafa rayon icra şöbəsinə gəlməkdən boyun qaçırmışdır. Ünvanına müvafiq məktublar göndərilməyinə və çağırış vərəqələri göndərilməyinə baxmayaraq, Qasımov Vüqar İbrahimoğlu çağırış vərəqələrinə məhəl qoymayaraq alimenti ödəməkdən boyun qaçırmışdı. Lakin sonradan borclunun yeri müəyyən edilib və o icra və probasiya şöbəsinə gəlib. Şöbədə izahatı alınan zaman Vüqar Qasımov aliment borcunu işsiz olduğuna görə ödəyə bilmədiyini deyib. Yenə bəhanələr gətirilmiş, izahat verilən vaxtı iş yerinin olmamağını yenə bəhanə gətirmiş. Ağstafa rayon məşğulluq mərkəzinə təkliflər verilmiş və həmin yerdə də müvafiq işlərin təmin olunacağı haqqında ona bildirişlər və təkliflər verilmişdir.
Borçlu Qasımov Vüqar həmən məşğulluq mərkəzinə müraciət etməmiş, yenə aliment ödəməkdən boyun qaçırmış. Təklif edilən işləri qəbul etməyən Vüqar Qasımov növbəti dəfə İcra və Probasiya şöbəsinə gələndə bildirib ki, rəsmi boşanandan bir müddət sonra keçmiş həyat yoldaşı ilə barışıb və onlar birgə yaşayıblar. Bu səbəbdən də məşğulluqdan təklif olunan işlərlə razılaşmayıb. Lakin yenidən münasibətləri alınmadığından ikinci dəfə ayrılıblar. Keçmiş həyat yoldaşı ilə birgə yaşadığına görə də aliment ödəməyib. Barışan vaxtı bu da icra şöbəsində nəzə yazmışsınızmı ki, biz bir yerdə yaşayırıq, hal-hazırda məhkəməyə gətirilməsi gedir. Amma onlar Toyuz məhkəməsində yazıb verilibdir. Çeki də bizə gəlir. Toyuz rayon məhkəməsindən yazılıb verilməli deyildi Qasımov. Onu hal-hazırda siz başa müddət ərzində bizə təqdim etməliydiniz o ərzə forması. Tələbkar tərəfindən icra və probasiya şöbəsinə alimentin dayandırılması ilə bağlı hər hansı bir ərizə daxil olmadığından icra işi davam etdirilib. Bu səbəbdən də aliment borcu yığılıb, tələbkar Vüsalə Nəbiyeva da 2825 manat aliment borcunu tələb edib. O, borcun hissə-hissə də olsa ödənişinə razı olmadığına görə, icra məmurlarına Vüqar Qasımov barəsində inzibati protokol tərtib etməkdən başqa bir şey qalmayıb. Azərbaycan Respublikası İnzibati Xatırlar Məcəlisinin 528-1-ci maddəsinə əsasən, siz inzibati məsuliyyət daşıyırsınız. Hal-hazırda sizin haqqınıza inzibati protokol təqdim olunur, məhkəməyə təqdim olunur. Məhkəmə də Axsafa rayon məhkəməsi nə qərar çıxardacaq? Bugün məhkəmənin səlahiyyətində olan məhkəmənin səlahiyyətindədir. Bu tərəfimizdən Azərbaycan Respublikası İnzibati Xətərlər Məcəlləsinin 528-1-ci maddəsinə əsasən tərəfimizdən inzibati protokol tədbir edilərək Axsafa rayon məhkəməsinə təhvil verilmiş. Həmin tarixdə Qasımov Vüqar barəsində 10 sutka inzibati qaydada həbs təyin olunmuşdur. Ayrılan cütlük sonradan yenidən barışarsa, bu zaman aliment öhdəliyinə xitam verilir, yoxsa bunun üçün tərəflər icra və probasiya şöbəsinə müraciət etməlidir. Ailə məcəlləsinə əsasən ayrılan cütlüyün sonradan barışması aliment öhdəliyinə xitam verilməsi üçün əsas deyildir. Bu zaman tələbkar tələbindən imtina etməsi barədə müvafiq məhkəməyə müraciət edir və məhkəmə tələbkarın tələbdən imtinasını qəbul etdikdə müvafiq qərar qəbul edir. Həmin qərar əsasında isə icra məmuru icra sənədi icraata icra haqqında qanunun 20.1.1-ci maddəsinə əsasən xitam verir.